Oğlan tapdığı Lamborghini açarını sahibinə qaytarıb. Baxın o bunun əvəzini necə verib. Yaxşı iş odur ki, siz əvəzində heç bir şey gözləmirsiniz. Məhz bu cür yaxşı əməllər qiymətləndirilir. Bu Nicky Jam-dir. Məşhur Puerto Rico-lu müğənni. İndi o öz karyerasının zirvəsindədir. Lakin həmişə belə olmayıb. O məşhurluğu çətinliklə əldə edib. İndi isə Hollywoodun Ulduzlar Bulvarında şəxsi ulduzu var. Keçən ilin Milad bayramında onun arzusu üçün olub. Ona Lamborghini bağışlayıblar. O sosial şəbəkələrdə maşını ilə lovğalanıb. Lakin fanatlarına da təşəkkür etməyi unutmayıb. Lakin xoş olmayan hadisə baş verib. Nicky Jam möcüzəli şəkildə bahalı maşının açarlarını itirib. O kömək istəmək məcburiyyətində idi. Sizcə ona axtarışlarda kim kömək edib? Sadə ailədən balaca oğlan. O düşünmədən tapdığı açarı sahibinə qaytarır. Müğənni çox minnətdar idi. Minnətdarlığını bildirmək üçün müğənni uşağın ailəsinə Jeep firmasının maşınını bağışlayıb. Bütün bu danışılanlar düzgün əməlin nümunəsidir.